Nizami müəllimə bu ətraflı və dəyərli bilgilər üçün təşəkkür edirik. İndi isə ilkin yanğın söndürmə vasitələrindən istifadə etmə qaydaları nümayiş etdiriləcək. Bunun üçün Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarət Xidmətinin Yanğına Qarşı Təbliğat Şöbəsinin baş inspektoru Mayor Elçin Xankişiyevi buraya dəvət edirəm. Çox sağ olun. Hörmətli tədbir iştirakçıları, müəllimlər, tələbələr. Əvvəla, onu deyim ki, bu slayt barədə bir balaca sizə demək istəyirəm. Orada göstərilən o kadrları izlədiniz, baxdınız. Çox gözəl bilgilər verir sizə. Bir şey qeyd eləmək istəyirəm ki, həmin o slaytda olan göstərilən o kadrlar, o şəkillər, o yazılar yanğın təhlükəsizlik qaydalarına aiddir, ondan götürülmüşdür. Demək istəyirəm ki, bunu yadda saxlayın ki, bu qaydalar, yəni bu gördüyünüz o slaytda olan şəkillər, bu kadrlar qaydalarda təsbit olunmuşdur. Bu qaydalara əməl olunması üçün də dövlətin yenə də qanunu var, qanunda təsbit olunmuşdur və buna görə də bax, bu qaydalara əməl edilməməsi isə qanunla təqib olunur. Yəni bunlara əməl olunmaması polisiyə və yaxud birbaşa cinayət sayılır, cinayət əməlidir. Bunu artıq yəni burada bu sözləri burada ona görə işlətmək mümkündür ki, burada ziyalı zümrəsidir, gələcəyin ziyalılarıdır, tələbələrdir, müəllim kollektividir. Ona görə də sadəcə izləmək yox, mümkün qədər bunlardan bəhrələnmək lazımdır və məndən öncə çıxış edən onun artıq qeyd elədiyi kimi burada deyilənləri yadda saxlamaq. Heç olmasa bir cümlədə olsa, kiməsə, dostunuza, ailə üzvünüzə və başqa adamlara haradasa, bizdə cümlədə olsa, demək çox önəmli ola bilər. Çox yaxşı olar. Yəni, qeyd olunduğu kimi, yanğın təhlükəsizliyi problemi elə bir problemdir ki, bu həmişə tarix boyu olmuşdur. Və bunun üçün, bundan qorunması üçün, bilirsiniz ki, dünyada böyük sistemlər yaradılmışdır. O cümlədən bizim ölkəmizdə də, qonşu ölkələrdə də, Rusiyada da, bundan ötürü, bax, sizin təhsil aldığınız universitetlər kimi, ali təhsil olacaqlar, universitetlər, akademiyalar, institutlar, elmi şəbəkələr, ixtiralar çoxlu yazılmışdır. Bu sahədə mütəxəssis olmaq üçün, bax, sizin o keçdiyiniz fənlərin hamısını bilmək lazımdır. Üstəlik elə ola bilsin ki, başqa o predmetləri də bilmək lazımdır, elmələ yerləmək lazımdır. Çox çətin bir məsələdir. Ona görə ki, heyl olunduğu kimi, yanğın baş verdiyi də atababadan miras qalmış, yarım əsr, bir əsr miras qalmış o əmlakı bir dəqiqənin içində, bir an içində yoxa çıxardı. Burada savadlı yoldaşlar olduğuna görə bir qədər onun fəlsəfidir də deyərdim ki, mən bu yanğın elə bir kabusdur ki, bu varlığı yoxluğa çevirir. Yəni, yandırır və yerində heç biriz qoyur. Maddi varlıq yoxluğa çevirir. Ona görə bununla mübarizə də gətirib o məcburiyyətə çıxardır ki, sadaladığım kimi o sistemlər yaradılmışdır. Bugün də onun bir nümayəndəsi, ölkəm üçün o nümayəndə, daha doğrusu nümunəsi, həmin o filmi izlədiyiniz Fövqəladə Hallar Nazirliyinin o strukturlarıdır. O texnikasıdır. Və qeyd olundu ki, həmin o texnika, havadanlıq və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, strukturu yanğın zamanı, fəlakət zamanı sizin yanınızdadır. Ancaq fikir verirsiniz, deyirəm ki, yanğın zamanı. Deməli, yanğın daha əvvəl baş verir. Nə qədər bizlər, xilas edicilər sizin yanınıza tələssə belə, nə qədər sizlərə yaxın olsa belə, o yanğın deyilən kabus sizə daha yaxındır. O həmişə gizli baş verdiyinə görə, yəni bu elə bir düşməndir ki, öz elədiyi o mənfi niyyətini həyata keçirir gizlin olaraq. Oğru gəlir, nə isə oğruyur, bir şey qalır, bir iz qoyur, heç olmasa bəlkə nəsə yadından çıxarıb çağırır. Və yaxud da ki, nəsə bir uçursa, dağılırsa, bu da mümkündür ki, nəsə orada qalsın, ancaq yanğın hər şeyi məhv edir. Arzu edirəm ki, heç vaxt belə hallara rastlaşmayasınız. Yanğın kimi ikinci insana zərər vura bilən
insanlığa zərər vura bilən faktor həyatda mən tanımıram, bilmiyorum. Yağın bildiyi qeyd edildiğim kimi varlığı yoxuna çevirən bir məsələ. Bundan qorunmaq üçün o sistemlərdən əlavə, əlbəttə ki, ona, o sistemlər peşəkarlar idarə edir, ancaq sıravi vətəndaşları, insanların yağından qorunması üçün bir neçə vasitələr var və bu çoxdandan ixtira olunmuş vasitələrdir. Onların ən yaxını, sizin öyrənə biləcəyiniz, daimi istifadə edə biləcəyiniz, hətta başqalarına öyrədə biləcəyiniz ilkin yağı söndürmə vasitələridir. İlkin yağı söndürmə vasitələrinin ən də asan idarə olunan və yanğın zamanı ən çox köməyimizə çatan nümunəsi ot söndürən balonlardır. Həmin ot söndürən balonlar bir neçə cür olur, sadalandı, köpüklü, tozlu, qazlı, yəni indi sudan da ümumiyyətlə olur. Son vaxtlar o balonlar vasitəsilə istifadə olan o maddələr, yəni sudan daha önəmlilər olduğuna görə sudan az istifadə olunur. Ümumiyyəcə 4 cür cəmi ot söndürən balon mövcud. İndi hal-hazırda da bu iş daimi inkişaf edir, tez-tez ixtiralar olur. Bu yaxınlarda da bəlkə də izləyənləriniz olubdur televizorda. Yaponiyada elə ot söndürən, ilkin yağı söndürən o vasitə artıq ixtira olunur ki, yəni o bir qədər də indikilərə nisbətən çevikdir, faydalıdır. Yəqin ki, bu bir daha dünya o elmi praktikalarına keçəndən sonra bizim ölkəmizə də gəlib çıxacaq. Gələcəkdə daha əlimizdə yaxşı vasitələr olacaq. Burada nümunə üçün belə bir nümunə üçün bax, burada belə bir ot söndürən balon qurulmuşdur. Bu ot söndürən balon əvvəlcə onu deyim ki, bunun yağın söndürülməsindən başqa heç bir niyyətlə buna yaxınlaşma olmadı. Ona görə ki, bunu yəni ki, heç bir çox asandır. Bu belə düzəldirib ki, fikir versəniz görərsiniz ki, bax burada dəstək. Bu dəstək iki mərtəbəlidir. Yəni bunu sıxılanda bunun içindəki tozu, bu tozlu söndürən balondur. Yəni tozlu. Tozlu o nə deməkdir? Niyə tozlu? Bu tozlunun yanğını söndürmə mexanizmi alovu oksigensiz bir şəraitə gətirməkdir. Yəni bilirsiniz ki, nəysə siz yəni savadlı yoldaşlarsınız, bilirsiniz ki, nəyinizə yanması üçün üç faktor lazımdır. Biri yanan maddənin özü, ikincisi onu od mənbəyi nəyinəsə alışdırmaq lazımdır, bir də oksigen. Bu üç faktorda biri olmayanda yanma baş verir. Bu balonun funksiyası oksigeni orada məhv eləməkdir. Yəni toz bürüyür alovu, oksigensiz şərait yaranan kimi alov sönür. Bu ən gözəl bir vasitədir. Həmin, deməli, toz bu şılaqdan çıxır. Bu şılaqı tutmaq lazımdır alovun üzərinə. Çox yaxın da getmək olmaz, artıqsa bir metr məsafə kifayət edir. Ondan çox yaxınlaşmaq olmaz. Bu özü bir metr yox, bir neçə metr, üç metr, beş metrə qədər də hətta bəzən bu saz vəziyyətdə olduğu halda yəni o tozu püskürə bilir. Bu böyük təzik altında, bu içində böyük təzik. Deməli, adi halda o toz bu şuarqdan sorulur çıxmaması üçün
bax bu dəstəyi öz başına bağlanmamaq və yaxud belə götürədə bağlamamaq üçün burada belə bir dəmirlə bu bağlanır. Yəni açar. Bu onun ötürüdür ki, bu adalda bağlanmaz. Yangın baş verdiyi zaman bunu dağıtanda bunun tərəfində, bir tərəfində bulon var. O bulon nazik telə bağlıdır. Sadəcə çıxmamaq üçün. Bunu dağıtıb çıxartmaq lazımdır. Dağıtıb çıxardığında buna cəm cümlədən bir saniyə vaxt gedir. Artıq bu vəziyyətdə götürülüb qoldun üzərində tutmaq məsələdir. Bu avtomatik tərbuşlarını tutmaq və bu dəstəyi basmaq lazımdır. Onu görəsiniz ki, həmin bu əlimdəki bu köməkçimiz bu alovun başına nə vurdu? Yəni, dərhal o alovu söndürür. Bu indi bu qapalı bir yer olmasa, əgər həyat şərait olursa, bu nəyənin sürətdə onunla da göstərmək olardı. Ancaq belə başa düşünürəm ki, buna ehtiyac yoxdur. Burada kifayət qədər yəni, ətrafını, mantıqını bu izah edirik. Bir çətin məsələ də yoxdur. Arzu edərdim ki, heç bunlar heç kimi heç istifadə edilməz. Amma arzu edərdim ki, bunu ölkəmizdə hər kəs bilsin. Bu nə üçündür? Bunun bir müəssisənin daxilində, koridorunda, dəhlizində, yanında bunun bir dənəsinin olması hesab edin ki, bir avtomobil maşını, bir yangın söndürən avtomobil dayanır. Yəni ona bərabər, ona görə ki, yangın o kiçik vaxtı, bu da bir avtomobil ki, belə bu lazımdır. Avtomobil o binanın daxilində lazımdır. Avtomobil, yangın avtomobilində lazım olur ki, bina alışsın, gördükdə hava olur, büyüsün. İndi fikir verin ki, bu nə qədər önəmli bir şeydir. Sadəcə, cəmi cümlətlər bunun xırda 50 manat bəzən çəkisindən asılır, bu 6 kiloqramıdır. Nə bilim, 100 manat, 30 manat, belə qiymət olan bir şeydir. Amma görün ki, bunun dəyəri nə dərəcədədir, nə dərəcədədir. Ona görə də bundan istifadə eləməyi hamınızda məsləhət verdim ki, biləsiniz. Qeyd olun da əvvəlcə, yəni hər yanına su lazımdır, hər yanına böyük bir şəkərlər lazımdır. Sadəcə yanından qorunmaq üçün ehtiyat tədbirləri lazımdır. Mənim özümün apardığım təhqiqatlara görə, ondan sonra qazandığım təcrübələrə görə bunu deyə bilərəm ki, mən bu qənaətə gəlmişəm ki, və belə də hesab olunur. Təxminən 100 ehtiyat tədbiri yanın təhlükəsinin sayəsində bir ehtiyatsızlığa bərabər. Ona görə də atalar deyir ki, 100 ölç, 1 biç. Yəni, 100 təhlükə varsa, onun 99-un qorunmaq üçün ehtiyat tədbiri qurulursa, birində yoxsa, o kifayət edəcək ki, o 99-unda da, 99 təhlükədə də o fikirləşir ki, ehtiyat tədbirləri yox hesab olur. Onlar da ayaqlayıb keçəcək. Ona görə də, bu da yəni o, onu demək istəyirəm ki, yanın elə bir şeydir. Elə də deyirəm, bu illərin əziyyəti yerinə qoyan bir məsələdir. Bütün vaxt oxuma, elm öyrənmək, hər bir şey onlar qədər ki, həyatda istər iqtisadi sahədə, sənayedə, digər xidmətlərdə, tibbdə insan fəaliyyət göstərsin, xalqına xeyir versin. Ancaq o xalqına xeyir verib 5 il, 10 il, onun sonra səhərəkarlığı, mikana vücudatından bir binanı yandıracaqsa, onun xalqına verdiyi əmək xeyirdən artıq danışmaq olmaz. Ona görə də mən sizə əlavə yormaq istəyirəm. Əgər sual verə bilərsinizsə, cavab verə bilərəm. Yoxsa da mən sizə çox vaxtı tamam istəyirəm, yormaq istəyirəm. Sağ olun. Tədbirimizin məqsədini başda ifadə etdik. Hüquq müdafiə şöbəmizin silsilə tədbirləri bu şəkildə davam edəcək ki, keçən illərdə də olmuşdu. Fövqəladə Hallar Nazirliyinin Hüquq Müdafiə İdarəsi ilə də belə bir tədbirimiz olacaq. O zaman da sizin orada görəcəyi və diğer tədbirlər olabilir. Sadəcə onu demək istəyirəm ki, qeyd edilən biraz əvvəl olan çıxışlardan da aydın oldu ki, fövqəladə hallardan heç zaman sığortalanmış deyilik.
Ona görə bu maarifləndirmə işi bu qədər vacibdir və o bir lətifənin də deyildiyi kimi burada olanlar olmayanlara çatdırır bu maarifləndirmə işlərini inşallah. Belə düşünürük. Gəldiyiniz üçün təşəkkür edirik. Tədbirimiz burada sona yetmişdik. Bir dənə elanı sadəcə buradan bildirəcəm. Burada bir belə açar takılıb. Herhalde hep açarıdır. Şimdi ise böyle yakınlaşalım.